Ölkəmizdə keçirilən sərgilərdə öz nailiyyətlərlə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Dövlət Sosial Müdafiə Fondu ötən illərdə təyin olunmuş pensiyaların məbləğlərinin qanunvericiliyin tələblərinin uyğunluğunun araşdırılmasını davam etdirir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə araşdırmalar nəticəsində 12809 şəxsin pensiya məbləğlərinin qanunvericilikdə nəzərdə tutulandan aşağı hesablandığı müəyyən edilib. Beləliklə, sosial ədalətin təmin edilməsi məqsədi ilə həmin şəxslərin pensiya məbləğləri qanuna uyğun şəkildə yenidən hesablanaraq artırılıb. Artımlar onlara pensiya hüquqlarının yarandığı tarixdən və ya qanunvericiliyin tələbinə uyğun hallarda əvvəlki 3 il üçün hesablanaraq verilib. Həmin artımların təmin edilməsi üçün əlavə olaraq illik 8 milyon manat vəsait ayrılıb. Həmin artımların təmin edilməsi üçün əlavə olaraq illik 8 milyon manat vəsait ayrılıb. Bundan başqa keçmiş dövr üzrə ödənilməli olan 14,5 milyon manat fərq hesablanaraq aylıq pensiya məbləğlərinin üzərinə əlavə edilməklə istəyisə ödənilir. Beləliklə, həmin şəxslərə pensiya ödənişi müddətində əlavə olaraq 80 milyon manatdan çox vəsait ödənəcək. Hazırda da bu tipli araşdırmalar davam etdirilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.